Mənzil və şəhər dayanıqlığı mövzusunda ictimai diskursun formalaşdırılmasında medianın rolu mövzusunda keçirilən tədbirdə mənzil problemləri, şəhər dayanıqlığı və medianın ictimai rəyə təsiri müzakirə olunub. Panel çərçivəsində jurnalistlərin, media nümayəndələrinin və ekspertlərin bu sahədə məlumatlandırma prosesində rolu ön plana çəkilib. Çıxışlarda şəhərsalma və sosial məsələlərin mediada düzgün təqdim edilməsinin əhəmiyyəti vurğulanıb. Tədbirdə həmçinin urbanizasiya, yaşayış problemləri və ictimai iştirakçılıq məsələlərinə toxunulub. İştirakçılar media vasitəsilə cəmiyyət və qərarvericilər arasında daha effektiv dialoqun qurulmasının vacibliyini qeyd ediblər. Azərbaycan jurnalistləri artıq beynəlxalq tədbirləri işıqlandırılması sahəsində çox zəngin təcrübə əldə ediblər. Və COP29-da əldə edilmiş o uğur hekayəsi WUF13-də bir daha təkrarlandı. Həm bizim ölkənin daxili auditoriyası, həm də xarici auditoriyanı məlumatlandırmaq üçün Azərbaycan mediası mötəbər mənbə funksiyasını çox uğurla yerinə yetirdi. Belə peşəkar fəaliyyətinə görə biz bütün media mənsublarına təşəkkür edirik. Bildiyiniz kimi Media Agentliyi WUF13-dən əvvəl silsilə təlimlər keçmişdi və biz arzuluyurduq ki, bizim əlimizdən gələni edirdik ki, məhz Azərbaycan jurnalistləri belə peşəkar səviyyədə öz funksiyalarını yerinə yetirsinlər və biz bugün bu peşəkarlığı görürük və bu bizi çox sevindirir. İnanırıq ki, Azərbaycan mediasının bu təcrübəsi gələcəkdə də öz bəhrəsini verəcəkdir.